Amerika Prezidenti Joe Biden özünün Xitay rəhbəri Xi Jinping bilan sözləşkənlikini və onlarının Tayvan kilişimigə əməl qılışqa qoşulğanlıqını etdi. Biden bayanatı da mındıq dedi. Biz Xi Jinping bilan Tayvan doğrusuda söhbətləşdik. Biz kilişimigə əməl qılışqa qoşulduq. Mən onağa inə qılıb, onun kilişimigə əməl qılışdan başqa talışı yoxluqqan etdim dedi. Şimali Atlantik Əhdi Təşkilatı, yəni NATO-nun baş katibi Jens Stoltenberg, Amerika bilən bolğan Tinç Okean krizisi səbəblik, Avropanı müdafiə sahəsində Vaşinqtonğa təyin işini azaytışqa çağırğan Fransiya prezidenti Emmanuel Macronu agahlandırdı. Stoltenberg agahlandırıb mundaq dedi. Avropanın müdafiə müstəqilliyi tırışçılığı Şimali Atlantik Əhdi Təşkilatını acizlaşdırıb, Avropanı parçalaydı. Facebook şirkəti düşənbə günü yüz bərgən ictimai əlaqə sıfırlardakı üzülüb qılış məsələsiga münasibətlik bayanat elan qıldı. Şirkətin ul əsləhə direktori bu üzülüb qılış daimlik asırış çəryandakı xatalıq səbəbədən kəlib çıqqan dəb çəndürüş bərdi. Facebook şirkəti qarmıqıdakı ictimai əlaqə sıfırları WhatsApp, Instagram və Facebook 6 saatdək üzülüb qılğan idi. Xitay taratqılırdakı xəbərlərgə qarğanda Xitayının içki qısımları zor tok kırısıqı duç gəlgən. İgilinikçe, Xitay dairleri tok meselesini hel kılış için Şarkı Türkistan'dan Xitay ülkelerine zor miktarda energiye yetkes salmakını aşırgan. Angliya baş ministeri Boris Johnson özlerine Amerika ve Avustralya bilen imzalıgan AUKUS deb atıldıgan yeni bir xatarlık hemkarlıqının Angliyanın Avrupa İttifakı sırtıda nimelerini kılalaydıganlıqının boyun misal ikkenlikini etdi. Amerika Devletlik Avasiya ve Alem Qatnışı İdarisi NASA dünyanı asman cisimlerden qoğdaş üçün yer şarığı yakın cahilgi bir seyyara bilen soğuş edigan alem kemisi koyup yaradığanlıqını ilan kıldı. Koreya Armiyası Şimali Koreyanın yadro ve başkurulduğun bomba təhdidine karşı müdafiyeni küçeytişini planlığanlıqını ilan kıldı. Yonhap agentliğinin xəbərinə qarğanda, Koreya baş ştabı ilan qılğan yıllıq parlament iqtisadi təftiş toqulatıda Seolun hücum və başqorulğan bombadan müdafiələniş iqtidarını tərəqqi qıldırğanlığı otur qoyulğan.